Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyip Erdoğanla geniş tərkibdə görüşü keçirilib. Xoş gəlmisiniz, əziz qardaşım, hörmətli qonaqlar. Sizi səmimiyyətlə salamlayıram. Azərbaycana sizin dövlət səfəriniz bizi çox mutlu edir. Şadam ki, Cumhurbaşqanı seçimlərindən qısa sürə sonra siz Azərbaycana səfər edirsiniz. Bir daha sizi qələbə münasibəti ilə təbrik etmək istəyirəm. Sizə yeni uğurlar arzulayıram. Və əminəm ki, növbəti illərdə bizim dostluğumuz, qardaşlığımız hər zaman olduğu kimi yüksək səviyyədə olacaqdır. Biz bugün sizinlə artıq baş-başa görüş əsnasında bir çox məsələləri müzakirə etdik. İndi heyətlər çərçivəsində də bunun davamı olacaq. Türkiyə-Azərbaycan birliyi, qardaşlığı bu uluslararası faktordur. İstiqrar, gəlişmə və güvənlik faktorudur. Və Cumhurbaşqanı seçimlərində Türk xalqının sizə göstərdiyi inam bir daha sizin uzun illər ərzində Türkiyə xalqına göstərdiyiniz xidmətlərə verilən yüksək qiymətdir. Və sizi Azərbaycanda siz bilirsiniz ki, çox sevirlər. Siz bizim əziz qonağımızsınız. Və yeni hökumət üzvlərini də mən ürəkdən təbrik etmək istəyirəm. Bir çoxlarını tanıyıram. Və dünən artıq bizim bakanlar və digər üst düzey yetkililəri bir arada olmuşlar. Bugün də bu təmaslar davam edir. Və hər zaman olduğu kimi bizim görüşlərimiz həm görülən işlərə bir yekun vurur, eyni zamanda növbəti illərdə görüləcək işlərlə bağlı bir yol xəritəsi çizir. Əminəm ki, bu səfərdə də belə olacaq. Bir daha xoş gəlmişsiniz. Sayın Cumhurbaşkanı, dəyərli qardaşım, qiymətli heyət üyələri, sizləri şahsım, heyətim adına ən qəlbi duyğularımla selamlıyorum. Milletimizin teveccühüyle yeniden Cumhurbaşkanı seçilmemizin ardından her zamanki örfümüz önce Kuzey Kıbrıs'a bir ziyaret yaptık ve hemen akabinde de Bakü'ye gelerek sizlerle bir arada olduk. Gösterdiğiniz ev sahipliğine şahsım heyetim adına kalbi şükranlarımı özellikle ifade ediyorum. Tabii Türkiye-Azerbaycan kardeşliği tüm dünyada gıptayla takip ediliyor. Bunun son örneğini Türkiye'de yaşanan deprem felaketinde gördük. Azerbaycan hükümeti ve halkı acımızı kendi acısı olarak paylaştı ve heyetler hemen deprem bölgesine geldiler. Yüreği bizimle çarpan her bir Azerbaycan neferine yine şahsım, heyetim olarak, milletim olarak minnettarım. Şuşa beyannamesiyle müttefiklik seviyesine yükselttiğimiz ilişkilerimizi her alanda geliştirme kararlılığındayız. Şuşa başkonsolosluğumuzu istediğiniz zaman açmaya hazırız. Akan Bey, o konuda da hiç geciktirmeden inşallah Şuşa'daki başkonsolosluğumuz her an açılabilirse bu tabii yine başta Ermenistan olmak üzere bütün dünyaya ayrı bir mesaj olacaktır. Maarif Vakfımız Azerbaycan makamlarının da desteğiyle eğitim öğretim alanındaki faaliyetlerini sürdürüyor. İnşallah gelecek sene okulumuzun yeni eğitim kampüsünü hizmete açmış olmayı planlıyoruz. Değerli kardeşimle ikili görüşmemizde özellikle bu Hazar geçişli orta koridor ve bu bağlamda Bakü-Tiflis-Kars demiryolu hattını da bir an önce ele almamızda çok büyük fayda var.